Salam, axşamınız xeyir olsun dəyərli izləyicilər, hörmətli həmvətənlər, hamınızı kanalın üçün efirində xoş gördük. Qarabağ ətrafında silahlar susmur, söhbət Şuşa və Şuşa ətrafındakı ərazilərdən gedir. Bu gün də Müdafiə Nazirliyinin yaydığı məlumata görə yenidən atəşkəs pozulub və Şuşa istiqamətində ermənilər atəşkəsi pozulub. Əlavə olaraq Kəlbəcər istiqamətində də atəşkəs pozulub. Ateşkes artık dayanmadan pozulur. Müharibə dövründən sonra ilk dəfədir ki, bu cür ardıcıl hallar yaşanır. Qarabağda nə baş verir? Bütün bunlar Rusiyanın icazəsi ilə mi baş verir? Və yaxud da tam əksinə bunları müzakirə edirik. Ölkədəki ən son hadisələri bugün Ümid Partiyasının sədri İqbal Ağazadə ilə müzakirə edəcək. İqbal bəy, axşamınız xeyir, xoş gördük sizi. Axşamınız xeyir. Sizi də Kanal 13 televiziyasının tamaşaçılarında Dəyərli izləyicilər, biz həmişəki kimi kanalın üçün canlı yayım hal-hazır ki, canlı yayımın şərh bölməsində sorğu keçiririk. Ermənilər Qarabağda Azərbaycan əsgərinə Rusların icazəsi ilə mi atəş edir sualına? Bəli, xeyr, Ruslar bu məsələyə qarışmır. Bunu Ali Baş Komandanından soruşun, cavablarıyla cavablandıra bilərsiniz. Xahiş edirəm, aktiv iştirak edin və canlı yayımı bəyənin ki, daha çox insan yayıma qoşulsun. İqbal bəy, yenidən müharibədən öncəki dönəmlərə qayıdırıq. Artıq yenidən həmin xəbərlər, atəşkəs pozulub. Bu səfər istiqamətlər fərqlidir. Ağdam yox, Cəbrayıl yox. Şuşa istiqamətindən atəşkəs pozulur. Kəlbəcər istiqamətindən atəşkəs pozulur. Bütün diqqətlər Rusiyaya və mərkəzə yönəlir. Rusiya deyir ki, Azərbaycan və Ermənistan qüvvələri arasında atışma olub. Bugün yayılan rəsmi açıqlama budur. Hamı bu sualı verir. Bu Rusların icazəsi ilə mi baş verir, yoxsa ermənilər öz başına mı hərəkət edir? Əgər Rusların icazəsi ilə baş verirsə, Moskva Bakıdan nə istəyir? Təşəkkür edirəm bir daha efirə dəvət etdiyiniz üçün və çalışacağam bugün maksimum dərəcədə baş verən prosesləri qısa, lakonik və sistemli olaraq təhlil edə bilək sizinlə. Paşinyanın Ermənistanda yenidən hakimiyyət başınası gəlməsi və seçilməsi Rusiyanın Ermənistan-Azərbaycan münaqişəsində sistemli və köklü dəyişiklik həm də strategiyasını müəyyən etmək dönəmi kimi xarakterizə oluna bilər. Əslində, Rusiya strategiyasını müəyyənləşdirir. Məhz bu ərazidə, Cənubi Qafqazda, xüsusilə Ermənistan-Azərbaycan cəbhəsində bundan sonraki vəziyyət necə olacaq? Xatırlayırsınızsə, Rusiya sülhməramlı adı ilə regiona öz qoşununu yeridəndə də, elə sizin efirdə olanda da demişdim ki, Rusiya regionda konflikti həll etmək üçün deyil. Rusiya regionda konflikt edən tərəfləri bəlli bir məsafədə saxlamaq üçündür və o məsafədə saxladığı dönəmdə də çalışır ki, konflikt həll olunmasın, tərəflər bir-birinə yaxınlaşmasın, əksinə gərginlik hər zaman olsun. Diqqət etsəniz, keçən dövrlərdəki prosesə, istər Ermənistan daxilində, istərsə də Azərbaycanın verdiyi bəyanatlarda, Türkiyənin verdiyi bəyanatlarda kommunikasiyaların açılmasından, Ermənistan-Azərbaycan əlaqələrindən, yeni sülh müqaviləsinin bağlanmasından və tərəflərin bir-birinin ərazi bütövlüyünü tanımasından, növbəti mərhələlərdə açılacaq kommunikasiya xətləri vasitəsilə Ermənistanın dünyaya çıxışının təmin olunması məsələlərindən çox ciddi söhbət gedirdi və hətta hörmətli Rəcəb Tayyib Ərdoğan Şuşada olarkən Ermənistana bu fürsəti dəyərləndirməyi və bu fürsətdən yararlanmağı da məsləhət görən bir mövqe ifadə etdi. Türkiyənin də hər halda mövqeyi həmin dönəmlərdə Biden'dan görüşdən sonra dərhal Azərbaycana gəlişi və mövqeyini ifadə etməsi həm də bütövlükdə Qərb dünyasının, o cümlədən Cənubi Qafqazda ən yaxın olan NATO ölkəsi kimi Türkiyənin birbaşa mövqeyidir. Rusiya təbii ki, bu tipli məsələlərdən olduqca narahat. Bir anlıq təsəvvür edək ki, tərəflər bir-biri ilə kompromis tapıblar, bir-biri ilə dil tapa bilirlər. Artıq konfliktdən qaçaraq kommunikasiya xətlərinə açırlar, yollara açırlar, insanların əlaqələri yaranır. Onda sual yaranır. Niyə Ermənistanla Azərbaycan arasında Rusiya dayansın? Nədən? Əgər bu xalqlar dil tapa bilirsə, əgər bu xalqlar
ortak məxrəcə gələ bilirlər. Ermənilərə də, azərbaycanlılara da aydındır ki, bu düşmənçilik bir ömür davam edə bilməz. Və ola bilsin ki, uzun illərin bu qanlı, həm də tarixi olan bir münaqişənin bu sonluğundan sonra tərəflər dost olmayacaq. Ən azı bizim nəsil, ən azı bizlə olan nəsillər bu dostluğu görməyəcəklər. Lakin qonşu kimi münasibətlər sistemində yeni mərhələnin başlaması üçün əsas ola biləcək çox ciddi argumentlər var. Verilən proqnozlar onu göstərir ki, son 30 ildə, yaxın 30 ildə, bundan sonraki 30 ildə Cənubi Qafqazın 18 milyona qədər əhalisi olacaq. Bu 18 milyon əhalinin təxminən 12 milyonu Azərbaycanın payına düşəcək. Əgər nəzərə alsaq ki, iqtisadiyyat da kifayət qədər ciddi inkişaf edə bilər Azərbaycanda, o cümlədən bu hakimiyyət gedəcəyi təqdirdə, mövcud Azərbaycan iqtidarı gedəcəyi təqdirdə, demokratik cəmiyyət quruculuğu istiqamətində Azərbaycan ciddi addımlar ata bilərsə, regionun gerçək liderinə çevrilə bilər və dünya dövlətləri də Azərbaycanla hesablaşa bilər bu istiqamətdə. Dediyim kimi, həm iqtisadiyyatda şəffaflıq və inkişaf çoxşaxəli iqtisadiyyatın şaxələnmiş iqtisadi sistemin yaradılması, o cümlədən demokratikləşmə olarsa, bu hakimiyyət təbii ki gedərsə, demokratik Azərbaycan və demokratik cəmiyyət quruculuğu istiqamətində ciddi addımlar atlarsa, Ermənistanın əhəmiyyəti və rolu kifayət qədər azalacaq və Ermənistan ya Rusiyanın forpostu kimi Rusiyanın idarə etmə mexanizmi və formalarını tətbiq edən Cənubi Qafqaz Respublikalarından birinə, demək həm də demokratik dünyadan təcrid olunmuş bir dövlətə çevriləcək. Çünki Gürcüstan zaten artıq yolunu tutub, Gürcüstan bəlli bir yolla irəliləyir. Azərbaycan bu yolu tuta bilərsə, onda bütün üstünlüklərə malik olan Azərbaycan həm də tranzit imkanları kimi Gürcüstanın ərazisindən kifayət qədər istifadə edən, o cümlədən beynəlxalq nəqliyyat dəhlizləri səviyyəsində Azərbaycanın, Gürcüstanın və Avropaya çıxışın təminatında Ermənistan indiyə qədər qaldığı transmilli layihələrdən də kənarda qalaraq faktik olaraq proqnozlaşdırılan 2 milyondan bir qədər artıq erməninin yaşadığı Ermənistanda kifayət qədər çətin duruma düşür. Ermənistanda da bunu aşağı yuxarı ölçüb biçirlər və ona görə də mövqələr toqquşur. Burada ortada iki mövqə var Ermənistan üçün. Ya Rusiyanın dedikləri ilə gedərək əhalisi ölkəni tərk edən bir vəziyyətə gəlib çıxmalıdır ki, Dağlıq Qarabağda faktik olaraq bugün 30-35 min adam yaşayır. O cümlədən Ermənistanda da əhalinin sayı kifayət qədər azdır. O cümlədən Megapolis kimi artıq Yerevan fokuslanıb, regionların boşalması və regionlarda çox az adamın yaşaması faktoru ciddidir, düzdür. Bu urbanizasiya sistemində Cənubi Qafqaz Respublikalarının hamısında bu hal müşahidə olunur, Azərbaycanda da bu hal müşahidə olunur, amma Azərbaycandakı hal hər halda Ermənistandakı vəziyyət qədər deyil. Ona görə də Rusiya çox israrla bu məsələlərdə yeni gərginliklər və həm də tərəflərin dil tapma imkanlarını məhdudlaşdıran addımlar atır. Bilirsiniz ki, Dağlıq Qarabağda yerləşən separatçı rejim və o cümlədən orada olan hərbi birliklər, xüsusilə Valeri Balasanyanın rəhbərliyində olan, yəni Təhlükəsizlik Şurasının rəhbəri kimi, Valeri Balasanyanın rəhbərliyində təmsil olunan silahlı qüvvələr ki, bilirsiniz, müharibədən sonra, xüsusilə 10 noyabr sazişindən sonra, Arayik Arutunyanın bu istiqamətdəki nüfuzuna kifayət qədər zərbə vurularaq Valeri Balasanyan idarə etməyə başladı. Dağlıq Qarabağda saxlanılan rejim, o cümlədən qeyri-qanuni silahlı birləşmələrin böyük əksəriyyəti məhz Rusiya siyasətinə, Rusiyanın sülməramlı qüvvələrinə tabi olanlardır. O cümlədən, diqqət etsək, ordu daxilində, Ermənistandakı ordu daxilində Paşinyana müxalif olan və Ermənistandakı ordu daxilində fəaliyyət göstərən böyük əksəriyyət hərbi qüvvələr, ki biz bunun nəticələrini hələ növbədən kənar parlament seçkilərindən əvvəl 54 yüksək rütbəli müdafiə nazirinin əməkdaşının da Paşinyanı istifaya çağıran bir bəyanatın altından imza attığını görmüşdük. Orada da hərb içərisində, hərbçilər içərisində olan müxalifətin böyük əksəriyyəti Rusiya meyillidir və həm də Köçəriyana yaxındır və onlar da seçkilərdə də öz mövqələrini açıq ifadə etdilər. Demək ki, hərbi sektor Paşinyandan daha çox Rusiyanın nəzarətində olan bir sektordur və ona görə də əminliklə deyə bilərəm ki, bu məsələlərdə Rusiya növbəti mərhələdə Azərbaycan tərəfinin israrla biz sülh müqaviləsi imzalamalıyıq, kommunikasiyaları açmalıyıq, Zəngəzur dəhlizi masa üzərində artıq dartışılıb, real
işə keçilməlidir. Bu tipli bəyanatlarından sonra Rusiya vəziyyəti elə bir həddə çatdırmalıdır ki, tərəflərin danışıqlarını pozan tərəf kimi Rusiya yox, əslində Ermənistan özü və Ermənistandakı daxili vəziyyət görünsün. Ona görə də bugün həm Kəlbəcər istiqamətindən hücuma keçirlər, həm Şuşa ətrafında güllələr atılır, həm sabah başqa bölgələrdə ondan əvvəldə bilirsiniz Ağdamın Əlağalı kəndində demək bir hərbçimizi yaralamışdılar. Və s. Naxçıvan istiqamətində bir hərbçimiz yaralandı. Hətta Fövqəladə Hallar Nazirinin əməkdaşı da yaralandı. Bəli, imkanları çatdığı dərəcədə bütün sferalarda hərbi sektoru, hərbi qüvvələri prosesə cəlb edirlər ki, siyasi institutlar və siyasi hakimiyyət hərbi hakimiyyətin girovuna çevrilsin və vəziyyət idarə olunma səviyyədə davam edəndə, artıq məcrada davam edəndə, onda Rusiya Ermənistana və yaxud Azərbaycana öz diktəsini etsin. Yəni, İqbal Ağazada fikirləşir ki, orada atılan, Azərbaycan əsgərlərinə atılan atəş rusların icazəsi ilə atılır. Rusların təhriki, icazəsi və bilavasitə strateji planı ilə. Başqa bunun anlamı yoxdur və bunun, yenə deyirəm, ona görə geniş təhlil etdim ki, bu prosesi hər kəsə bəlli olsun ki, Rusiya niyə bugün bu addımlar atır? Çünki Rusiya ATƏT-in Minsk qrupu çərçivəsində də bütün sferalarda Fransa ilə, Amerika Birləşmiş Ştatları ilə, bütövlükdə Qərb dünyası ilə qarşıdurma vəziyyətində olan və heç bir şeydə razılığa gəlməyən tərəflər nədənsə Dağlıq Qarabağ məsələsində ortaq mövqeyə gələ bilirlər, ortaq mövqeydən çıxış edə bilirlər. İstər ATƏT-in Minsk qrupu çərçivəsində danışıqların bərpa olunması, istər digər məsələlərdə. Hətta Şuşaya səfər məsələsində belə eyni mövqeydən çıxış edə bilirlər. Niyə eyni mövqeydən çıxış edə bilirlər? Çünki Rusiya Türkiyə ilə bu müharibə dönəmində, müharibədən əvvəl, müharibədən sonra heç kimə bəlli olmayan qapalı danışıqlarda olublar. Bu heç kəsə sirr deyil, dünyaya da sirr deyil, Azərbaycana da sirr deyil. Region konfliktlə və konfliktologiya ilə məşğul olan, o cümlədən regionla əlaqəli olan ekspertlər də bunu təsdiqləyər. Və təkcə Azərbaycan məsələsi deyil, Rusiyanın bir sıra ölkələrdə, Suriyada, Liviyada, Cənubi Qafqazda, hətta qismən Ukraynada belə toqquşa biləcəyi qüvvələrdən biri və ya bəlkə birincisi Türkiyədir. Ona görə Türkiyənin üzərindən adlayaraq da bütövlükdə Azərbaycana təzyiq etmə imkanları minimumdur. Yəni, əvvəlki dönəmlərdən fərqli olaraq, indi konflikt çox kəskin mərhələdə olanda Rusiya bəlkə sərt və qəti addımlar ata bilərdi, amma bugünkü mərhələdə Türkiyənin üzərindən keçib də Azərbaycanı ayaqlamaq, Azərbaycana istədiyini diktə etmək, Azərbaycana hər şeyi qəbul etdirmək onun üçün çox çətindir. Və ona görə də həmsədirlərlə birgə ki, orada da erməni marağı var, orada da erməni diasporanın Fransaya, istər Amerika Birləşmiş Ştatlarına təklif etdiyi modellər var. O variantlardan istifadə edərək bunları da cəlb edir prosesə və yalnız daxili qüvvələrin, xüsusilə ermənilərin və hərbçilərin vəziyyəti gərginləşdirməsi məsələsindən sonra müharibənin başlamaması üçün əllərində kifayət qədər əsas olacaq. İstər Amerika Birləşmiş Ştatları, istər Fransa, istərsə də Rusiya Azərbaycana birgə təzyiq edə bilərlər və s. Lakin yerdə də atılan, gecələr atılan güllələrin qarşısını nə ATƏT-in Minsk qrupu heç vaxt almayıb, nə Fransa, nə Amerika Birləşmiş Ştatları. Rusiya da onu almaqda maraqlı deyil. Mən sizə əmin edirəm ki, Rusiya istəsə bir gecənin içərisində həmin silahlı qüvvələrin Azərbaycana təhvil verilməsi və yaxud da Azərbaycan ərazisindən Ermənistana çıxarılması üçün dərhal hərəkətə keçə bilər və onların hamısını... Necə ki, saatlar içində Qarabağa gəldilər. Saatlar içərisində necə ki, artıq ordu Qarabağa girdi. Ona görə də Rusiya bu məsələlərdə bir mənalı olaraq tərəflərin dil tapmaması üçün çalışır. Yenə deyirəm, yumşalan münasibətlər sistemini daha da gərginləşdirmək istəyir. Çünki Paşinyan hakimiyyətə gələndən sonra Paşinyan daxildə də bəlli bir dividendi var artıq seçkidən sonra. Artıq onun hakimiyyəti üçün ciddi təhdid yoxdur və orada da kifayət qədər Qarabağ elitasının və o cümlədən də siyasi elitanın üzərinə gedilə bilir, məğlubiyyətdə də onlar günahlandırılır, hərbçilərin vəziyyətində də, hərbin vəziyyətində də bütövlükdə onları suçlu bilirlər. Belə olan təqdirdə Paşinyanın əli gücləndiyi bir vaxtda hökmən yalnız bu şəkildə Paşinyanı masa arxasından geri çəkməyə məcbur edə bilərlər. Çünki vəziyyət gərginləşdikcə, təbii, baxın, sadə bir fakt deyirəm, Azərbaycan tərəfə atəş açılır,
Amma erməni bizdən yaralı var, onlar tərəfdən ölüm var. Bizdə onların əsiri var, sərhədi pozanlar var, bizdən o sərhədi pozanlar götürülür. Gərginlik nəticə itibarilə hansı tərəfdə daha çox müşahidə olunacaq? Ermənistan tərəfdə. Paşinyan qınanacaq, siyasi hakimiyyət qınanacaq və s. və s. Proses buna doğru gedir ki, Paşinyan bu istiqamətdə zəifləsin, daxili qüvvələrin ziddiyyəti hesabına da Rusiya Paşinyanı istədiyi təkidləri Paşinyana qəbul etdirə bilsin. Dəyərli izləyicilər, rica edirəm, canlı yayımı bəyənməyənlər bəyənsin ki, daha çox insan iştirak eləsin. Sorğumuz davam edir. Xahiş edirəm, şərh bölməsində çəkinməyin. Çox anonim sorğudur, sorğuda iştirak edin. Sorğu belədir ki, ermənilər Qarabağda Azərbaycan əskərinə rusların icazəsi ilə mi atış açır? Bu dəqiqəyə qədər 300-ə yaxın insan iştirak edib, 83% fikirləşir ki, bəli, 5% xeyirdir, 3% insan fikirləşir ki, ruslar bu məsələyə qarışmır, 9% insan isə deyir ki, bunu Ali Baş Komandandan, yəni İlham Əliyevdən bu sualın cavabını soruşun. İqbal bəy, bu arada səfirlər çox maraqlı idi. Şuşa azad olunub, hətta xarici ölkənin, Türkiyənin prezidenti də ora səfər edib. Təhlükəsizlik baxımından desək, Rus sülhməramlılar qüvvələridir. Rus səfirinin ora getməməsi absürd görsənir təhlükəsizlik baxımından. Amma Rusiya, Fransa və Amerika, bir də səfirəmsə Almaniyanın səfirləri getməyib. İngiltərə, bəli, İngiltərə də getməyib. İngiltərənin baxmayaraq ki, Azərbaycanla münasibətləri müharibə dövründə vəziyyətləri, yəni görünən tərəfləri yaxşı idi. Səfirlərin Şuşaya getməməsi nə ismarıc verir? Və İlham Əliyevin dünən açıqlamaları, biz İrəvana qayıdacaq, Zəngəzurə qayıdacaq, Göyçə mahalına əlbəttə ki qayıdacaq, amma Əliyev deyir ki, tank üstündə yox, normal bizim vətəndaşlarımız ora qayıdacaq. Əliyevdən Xankəndi yox, israrla Zəngəzur, artıq İrəvan mesajı nəyə hesablanıb? Əvvəla səfirlərin, diplomatik korpus nümayəndələrinin 5 ölkənin, xüsusilə aparıcı Avropa ölkələrinin, o cümlədən konfliktdə bilavasitə iştirak edən Rusiyanın bu proseslərdə yaxasını kənara çəkməsi və Şuşaya səfəri görməzlikdən gəlməsi ciddi məsələdir. Bu, onun göstəricisidir ki, tərəflər konfliktin bitmədiyini və konfliktin gələcəkdə də danışıqlar masasına çıxarılması üçün göstərə biləcəkləri ən böyük çabadır. Elə ondan dərhal sonra Azərbaycan Prezidenti Hörmətli İlham Əliyevin də çıxışlarının birində qeyd etdiyi kimi ki, kim deyir ki, konflikt qutarmayıb və yaxud da konflikt davam edir, həll olunmalıdır. Buyursun desin, gəlsin masa arxasında desin ki, biz nəyi həll etməliyik və necə həll etməliyik. Bu əslində həmin səfirlərə və səfirlərin dili ilə dövlətlərin dediyi məsələlərə ismarıcı idi. Tərəflər çox çalışır ki, ATƏT-in Minsk qrupu çərçivəsində proses davam etsin və danışıqlar getsin. Amma vəziyyət o qədər mürəkkəbləşib ki, bu ərazidə, keçmiş Dağlıq Qarabağ ərazisində səfirlərin və o cümlədən onların təmsil etdikləri ölkələrin də normal təkliflər irəli sürmə imkanları məhduddur. Bilirsiniz ki, Birləşmiş Millətlər Təşkilatının Qaçqınlarla İş üzrə Ali Komissarlığı son hesabatında bildirdi ki, Dağlıq Qarabağda 35-37 min arası adam yaşayır və ora köçülənlərin də sayı elə bu qədərdir. Bilirsiniz ki, Dağlıq Qarabağ tamamilə boşaldılmışdı həmin ərazilər bu 44 günlük savaş dönəmində. Ruslar 100 mindən yuxarı qalxmışdı. Ruslar, bəli, 54 min deyir, amma BMT-nin Qaçqınlarla Ali Komissarlığı onlar statistika aparır, dəqiq statistika aparır, çünki onlar həm yardım prosesində, yəni adbaad yardım prosesində iştirak edirlər, həm Ermənistandakı qaçqınların və məcburi köçkünlərin sayını bilirlər, həm də əhalinin ümumi sayını. Və bu ölkə rəhbərləri başa düşür ki, 30-35, hətta 40 min adama xüsusi status tələb etmək olduqca çətindir. Olduqca çətindir, yəni mümkünsüz görünür. Azərbaycanın ən kiçik rayonunun əhalisinə bərabər. Xızıya bərabərdir, Xızı rayonuna bərabər ümumi bir say yaşayır. Acqabul rayonuna bərabər ümumi bir say yaşayır burada. Yəni hətta bu rayonlar qədər ümumi bütün ərazidə əhali yaşayırsa, onlara status tələb etmək çox gülməli, absurd, həm də dünyada hüquq sisteminə yanaşmada çox anormal bir vəziyyət yaradır. Ona görə də çalışırlar ki, masaya danışıqlar gəlsin və danışıqlar masaya gələndən sonra ən azı bu əraziləri tərk etmiş adamlar
inam və güvən sayəsində geriyə qayıtsınlar. Həmin yaşayış yerlərinə qayıtsınlar və əhalinin sayını bəlli bir yerə çatdırsınlar. Ona görə həm də daxildə köçəriyən və digərləri israrla Hadrut və Şuşa mesajı verirlər. ATƏT-in Minsk qrupunun həmsədri olan dövlətlər və həm də onlarla ümumi siyasətdə, həm Avropa siyasətində, həm dünya siyasətində ortaq mövqedən çıxış edən bəzən dövlətlər, Almanya və o cümlədən də Böyük Britaniya bu məsələdə böyük dövlətləri, ATƏT-in Minsk qrupunun həmsədri olan dövlətləri tək qoymadılar və onlar da bu missiyaya qoşuldular ki, getməsinlər və bu danışıqlar masasına gətirilsin. Elə onun dərhal ertəsi günü Azərbaycan prezidentinin də verdiyi mesajlar onun üçün idi ki, heç bir məsələ açıq qalmayıb, məsələlər bitib. Niyə İlham Əliyev Xankəndinin adını çəkmir və çoxları da bu məsələ ilə bağlı danışır? Əslində İlham Əliyevin Xankəndi adını çəkməsi burada problemin olması və problemin də olduğu təqdirdə ATƏT-in Minsk qrupunun həmsədr dövlətlərinin də söylədiyi kimi o problemi masaya çıxarmaq deməkdir. Diqqət edirsiniz, Qarabağ İqtisadi rayonunun yaradılmasında Xankəndinin, Ağdamın, Füzulinin, Ağcabədinin, Bərdənin, Tərtərin və s. rayonların adı Qarabağ İqtisadi rayonuna, Şuşanın Qarabağ İqtisadi rayonuna salındı və İlham Əliyev çıxışında bir söz işlətdi ki, Dağlıq Qarabağ məsələsi yoxdur, belə bir inzibati vahid yoxdur Azərbaycanda və olmayacaq. Əslində, sıradan bir rayon hesab edir Xankəndini. Əgər digərləri Xankəndinin üzərində vurğu edəcəyi təqdirdə onu Dağlıq Qarabağın mərkəzi kimi qeyd edəcək, onu Dağlıq Qarabağın əsas şəhəri və ermənilərin yaşadığı şəhər kimi xarakterizə edəcəklər. Ona görə İlham Əliyev maksimum dərəcədə Dağlıq Qarabağ ifadəsini ümumiyyətlə işləmir, Xankəndi adından isə qaçır və onları ümumi Qarabağ İqtisadi rayonunun və yaxud da Qarabağın dirçəldilməsi və yaxud da Qarabağın tövlükdə fonunda itirməyə çalışır. Zəngəzur isə mesajdır. Əvvəla bir gün əvvəl çıxış eləmişdi, sonra Adam Universitetində çıxış edərkən bu məsələyə təkrar qayıtdı ki, biz tank üstündə qayıtmaq demirik, biz Azərbaycan əhalisinin sülhlə o yerlərə qayıtmasını istəyirik. Bu mesajlar Ermənistanın daxili auditoriyasının üçündə olduqca ciddi düşündürücüdür. Bayaq saydığım Cənubi Qafqaz auditoriyasının və Cənubi Qafqazın həm demografik vəziyyətini, həm iqtisadi vəziyyətini təhlil edərkən 30 ildən sonra nələr ola biləcəyi qədər mesajdır. Əgər proqnozlaşdırılan 30 ildən sonra Ermənistanda 2 milyondan bir qədər artıq adam yaşayacaqsa, bugün faktik olaraq urbanizasiya və kəndlərdəki həyat şəraiti, o cümlədən Ermənistanın iqtisadi vəziyyəti imkan verir ki, o adamların böyük əksəriyyəti məsələ paytaxta forma yaşasın və torpaqlar faktik olaraq boş qalsın. Mən indi sizə statistik olaraq BBC-nin və yaxud da Azadlıq radiostansiyasının sərhəd bölgələrindən yayımladığı reportajlarda səslənən rəqəmləri və faktları deyir. Məsələn, istər Laçınla, istər Qubadlı ilə, istərsə də Kəlbəcərlə sərhəd bölgələrində əhalinin yaş kateqoriyasına baxanda bir dənə cavan ermənini görmək mümkün olmaz. Bir nəfər belə. Hətta kəndçilər özləri etiraf edirdilər ki, bizim uşaqlar ya mərkəzdə, ya Rusiyada yaşayırlar, burada yalnız valideynləri yaşayır, yaşlı insanlar yaşayır. Elə kəndlər var idi ki, o kəndin normalda 150-200 evi olmalı olduğu halda o kəndin əhalisinin sayı 15-20 nəfər idi. Ev sayı olaraq 15-20 evdən ibarət kənddə əhali yaşayırdı. Hətta azərbaycanlıların 1988-ci ilin dekabr ayının ikisinə qədər bütövlükdə növbədi istisna olmaqla deportasiya olunmuş Azərbaycan kəndlərindən reportajları izlədim mən mütəmadi bu dönəmlərdə Ermənistandakı vəziyyəti təhlil etmək üçün. Hətta orada böyük əksər Azərbaycan evləri bugün də boşdur, baxımsızdır və orada ermənilərdən heç kim yaşamır. Bunun göstəricisidir ki, Ermənistanda bu məsələlərlə bağlı, yəni demografik, xüsusilə sərhəd bölgələrində demografik vəziyyət olduqca kritikdir. Bunu Azərbaycan hakimiyyətində təhlil edir, bunu beynəlxalq aləmdə, o cümlədən Ermənistanın içərisində də təhlil edirlər. Ona görə də İlham Əliyev vurğunu bu şəkildə qoymaqla əslində həm sərhəd bölgələrinə iddia edən və qaçqınlardan ibarət, xüsusilə işğaldan azad olunmuş ərazilərdə məskunlaşmış həm xarici vətəndaşları, həm Ermənistan vətəndaşları, onlar üçün bir mesajdır ki, həvəslənməyin, çünki heç kim ikinci dəfə, üçüncü dəfə qaçqın düşmək istəmir və biz müharibədən azad etdiyimiz ərazilərin
qaçqınlarının və məcburi köçkünlərinin mərkəzləşmə hissəsinə baxsaq, böyük əksəriyyət Bakıda mərkəzləşmişdi. Niyə böyük əksəriyyət Bakıda mərkəzləşmişdi? 92-93-cü ildə qaçqın düşən əhali. Böyük əksəriyyəti niyə Bakıda idi? Halbuki ərazi daha yaxın idi. Tutaq ki, Ağdam istiqamətindən Bərdə yaxın idi, Tərtər yaxın idi, Ağcabədi yaxın idi və yaxud da Füzuli, Cəbrayıl istiqamətindən Beyləqan biləsi var. Hə, orada da kifayət qədər əhali. Amma əhalinin əsas hissəsi Bakıda niyə məskunlaşmışdı? Həm təhlükəsizlik, həm də ikinci dəfə qaçqın məcburi köçkün həyatı yaşamamaq üçün. Yəni, sərhəd bölgəsindən nə qədər uzaq olursa, garantiya, təminat o qədər çox olurdu onlar üçün. Bax, bugün Ermənistanda da həmin vəziyyətdir. Ona görə də İlham Əliyev mütəmadi Zəngəzur və Göyçəm mesajlarını verməklə, əslində o qaçqın düşmüş əhalinin həmin ərazidə yerləşməsinə psixoloji cəhətdən zərbə vurur. Bir daha onu qeyd edirəm ki, Azərbaycan onu cənab prezident də çıxışında qeyd etdi ki, biz heç kiminə, heç bir dövlətin ərazisinə iddia etmirik və belə bir niyyətimiz də yoxdur. Mən də bilirəm ki, Azərbaycan BMT-nin Ermənistanın tanıdığı sərhədlər çərçivəsində onun ərazilərinə iddia etmir və etməyəcək də bundan sonra da bəlli bir zamana görə. Tarix necə cərəyan eləyəcək 50 ildən sonra onu demək çətindir, amma bugünkü gündə çətindir onu iddia etmək və bu Azərbaycan üçün də müsbət və ya yaxşı heç nə verməyəcək. Azərbaycan eyfəriyaya qapılan tamaşaçı ola bilər, vətəndaş ola bilər, sıravi insan ola bilər. Vuraq, keçək, Ermənistanı da tutaq, Zəngəzuru da, Göyçəni da alaq. Amma bunlar hamısı təbii ki, arzulardır. Siyasətçi reallığa və proseslərin istər regionda, istər dünyada, istərsə də öz ölkələrimizdə baş verən hadisələrin reallığını dəqiq bilməlidir və o reallığını dəqiq biləndə mən bilirəm ki, bugün biz Ermənistanın BMT-ni tanıdığı sərhədlər çərçivəsindən bir addım belə içəri girməməliyik. Əksinə, biz bugün Ermənistana və o cümlədən beynəlxalq aləmə bir təkliflə çıxış etməliyik ki, biz Ermənistanın ərazi bütövlüyünü və suverenliyini tanıyırıq və Ermənistanla bu istiqamətdə sülh müqaviləsi bağlamaq istəyirik ki, Ermənistan da bizim ərazi bütövlüyümüzü və suverenliyimizi tanısın. Təbii ki, Ermənistan bugün ona getməyəcək. Ermənistan bugün bizim ərazi bütövlüyünü tanımağa və suverenliyimizi qəbul etməyə getmiş olsa, avtomatik olaraq Qarabağ iddiasından əl çəkməlidir. Qarabağ iddiası onun üçün artıq bir tarix olmalıdır və ondan sonra Azərbaycan daxilində nə baş verəcəksə, onun cavab tehlini bilavasitə özü daşıyacaq. Həmçinin BMT-nin xalqarının öz müqəddəratını təyin etmək hüququnda da artıq fərqli yerdən yanaşmaq mümkün olmayacaq, çünki bayaq dediyim kimi sayda olduqca azdır, həm də konflikt gəlib bəlli bir yerə çatır. Ona görə də səsindən bəzi fikirləri həm də informasiya müharibəsinin və psixoloji müharibənin tərəflərindən biri hesab edirəm, normaldır. Biz mütəmadi o tipli addımları və mövqələri ifadə etməliyik. İstər dövlət rəhbəri səviyyəsində, istər siyasi partiya, istər vətəndaş cəmiyyətinin nümayəndələri, istər media olaraq biz bunu səsləndirməliyik. Çünki qeyd etdiyim kimi biz Azərbaycan torpaqlarının işğal olunarkən heç kim nə Almaniyada, nə Rusiyada, nə bir başqa ölkədə İqbal Ağazadə müxalifətdə də o İqbal Ağazadənin məsuliyyəti deyil və yaxud da İlham Əliyevin torpaqları deyə demir. İşğal olunan da Azərbaycan torpaqlarıdır, azad olunan da Azərbaycan torpaqlarıdır. Biz bu məsələyə vahid baxmalıyıq, tam baxmalıyıq və hesab edirəm ki, bu istiqamətdə panikaya düşmək olmaz. Yeri gəlmişkən bir məsələni də çox istərdim deyəm. Şuşa atəşə tutulub, mən çıxışlarımda həmişə deyim ki, erməni kimi qonşusu olan, həm də Rusiyanın maraqları olduğu bir yerdə, region dövlətində. Biz heç zaman müharibədən sığortalanmamışıq. Müharibə hər an başlaya bilər, hər gün başlaya bilər, hər an savaşa girə bilərik. Ələlik, bugün optimal variant deyil, Rusiya üçün də, Ermənistan üçün də optimal variant deyil. Bu cür atəşkəsi pozmaqla tərəfləri bir-birindən uzaqlaşdırır, bayaq qeyd etdiyim kimi. Lakin erməni güllə atanda çox təəssüf ki, bəziləri sorunu və məsələləri elə şəkildə qoyur ki, sanki güllə atan bizik və yaxud da İlham Əliyev nə oldu, bəs deyirdin konflikt bitib. Sabah Ermənistandan bugün atırlar Göyçədən. İlham Əliyev əlində olsa, təkcə İlham Əliyev üçün olsa bu, gedər İravanda da oturar, ümumiyyətlə deyər ki, mən bu torpaqları da işğaldan azad etdim, mən Azərbaycanda mənim kimi kimsə gəlməyib gəlməyəcəkdir. Bu qədər mümkündür, bu qədər edir. Torpaqlar məsələsində bizim mövqələrimiz və yanaşmalarımız yekdir olmalıdır.
biz burada iktidara, müxalifətə, biri dünən belə dedi, biri bugün belə dedi kimi məsələlərin arxasınca düşüb cəmiyyəti və mövqelərimizi xüsusilə Qarabağ məsələsində parçalamağa kimsənin haqqı yoxdur. Biz bu məsələdə vahid xalqıq. İşğaldan azad olunan da torpaq hamımızındır. İşğalda qalan torpaq da hamımızındır. Əsker atılan güllə bizim əskərimizə dəyir. O mənim də balamdır, sizin də balanızdır, bir başqasının da balasıdır. Və bu Azərbaycan balasına dəyən güllədir. Bu Azərbaycan övladına atılan güllədir. Burada bölücülüklə, sevinməklə hətta bəziləri, bəs deyirdiniz konflikt qutarıb, bəs deyirdiniz daha konflikt yoxdur. Konflikt geniş mənada bizim üçün Dağlıq Qarabağ, bəlkə hakimiyyət nümayəndələri də bunu dəqiq təhlil edərək demirlər. Bizim üçün Dağlıq Qarabağ kontekstində Dağlıq Qarabağ və özünü ona muxtariyyat və yaxud da status müəyyən etmək baxımından konflikt bitib. O mərhələ arxadadır. O mərhələ yoxdur. Bəs hansı mənada konflikt var? Hörmətli izləyicilər, Erməni-Azərbaycan canlı yayımı bəyənin. Erməni-Azərbaycan konflikti var, olacaq, bundan sonra da davam edəcək. Onda Erməni-Azərbaycan konflikti varsa Erməni ordusu Qarabağdadır. Baxın, yenə deyirəm. Konflikt iki mərhələ idi. Bundan əvvəlki dönəm. Atəşkəs dönəmində məsələnin hüquqi həlli var, məsələnin siyasi həlli var. Məsələnin siyasi həll yolunda çıxış edəndə hər kəs bir məsələni xüsusi qeyd edirdi. Xalqların öz müqəddəratını təyin etmə və Dağlıq Qarabağın statusu məsələsi. Danışıqlar niyə 94-cü ilin 12 mayından ta 27 sentyabrə qədər bu şəkildə davam etdi? Konfliktin o mərhələsi ki, status müəyyən olunacaq. Xalqın özünü idarə etmə statusu veriləcək. Muxtariyyat mı? Muxtariyyatdan geniş mi? Azərbaycan tərəfi də axı səsləndirirdi. Biz muxtariyyatdan geniş status veririk, ən yüksək status veririk. Bu bütün dönəmlərin hamısında səsləndirilmiş, hətta Azərbaycan tərəfindən səsləndirilmiş mərhələ. Konfliktin bu mərhələsi bitib. Konflikt o mərhələdə konflikt yoxdur. Artıq bizim üçün içəridə erməni vətəndaşları ilə azərbaycanlıların arasında qəbul olunan hansısa bir konflikt ola bilər. Amma məhz Dağlıq Qarabağ məsələsi üzərində artıq konflikt deyil. Erməni-Azərbaycanın konfliktidir. Bunu istəyirsən hansı tərəfə? Biz Dağlıq Qarabağın üzərinə qayıtdıqca status məsələsi qayıdacaq. Ona görə də hesab edirəm, yanaşma doğrudur bu məsələdə ki, konflikt bitib. Hə, hansısa vətəndaş separatçılıq eləyirsə, o cəzasını alacaq. Ola bilsin ki, hətta əraziyə girə bilmirik. Rusların nəzarətindədir, bugün sülh məramlıdır. Lakin məhz status aspektində konflikt yoxdur. Bizdən kimsə bunu tələb eləyə bilməz. Və bu masa üzərində gətirir. Yəni, bütün mənalarda konfliktin bitdiyini deyir Qarabağda. Yox. Hörmətli izləyicilər, çox xahiş edirəm. Sorğuda iştirak edin. Artıq 500-dən yuxarı insan iştirak edib. Davam edin, sorğuda iştirak edin. Və ən əsası, canlı yayımı bəyənin. İqbal bəyə suallarınız varsa, şərh bölməsində mən görürəm. Suallarınızı yazın, mən sualı unvanlayacağım. Ümumiyyətlə, İlham Əliyev konfliktin olmadığını deyir. Onda necə? Yox, konflikt, yenə deyirəm. Erməni kimi qonşusu olan birdir. Hətta Azərbaycan ərazisində bircə nəfər erməni yaşamasa belə. Bizim sərhədlərimiz boyu. Bizim 1000 kilometrdə, 1007 kilometr bizim Ermənistanla sərhədimiz var. 1007 kilometr. Onun 257 kilometri Naxçıvanla sərhəddir. 750 kilometri isə Zəngilandan başlamış ta Qazaxa qədər olan sərhədimizdir. Qazax, Aqstafa, Tovuz, Gədəbəy, Kəlbəcər, Qubatlı, Laçın, Zəngilan. Bunların bizim Ermənistandan sərhədlərimiz var. Bu ərazidə. Biz konflikt tamamilə bitib demək, bu o deməkdir ki, bizim qonşumuzda erməni yaşamır. Erməni yaşayır bizim qonşumuzda. Və o erməni tarix boyu bir neçə dəfə artıq Azərbaycanla müharibə çıxardı. Azərbaycanla savaş çıxardı. İstər daxildə, istər sərhəd bölgələrində. Və bu konflikt sabah Ermənistan istəsə yenə də olacaq. Ona görə də konflikt heç vaxt bitməyib, bitməyəcək də. Ta dünya yeni münasibətlər sisteminə gəlməyənə qədər. Məsələn, Cənubi Qafqaz yeni münasibətlər sisteminə keçid eləməlidir. Məsələn, Avropada, diqqət etsək Avropa tarixinə, Avropa tarixində Almaniyanın yeri, Böyük Britaniyanın yeri, Fransanın yeri, və müharibələr, Avstriya, Prusiya müharibələri və s. və s. nə qədər desəniz, ərazidə konfliktləri saymaq olar. Elə deyilmi? İstər ən son Yugoslaviya Sosialist Federativ Respublikasının içərisində baş verən qanlı savaş və hətta hərbi cinayətlər. Bütün bunların hamısı
Avropa üçün artıq tarixdir. Yeni sərhədlər cızılıb, yeni münasibətlər sistemi qurulub, sərhədlər götürülür. Avropa Birliyi çərçivəsində vahid iqtisadi məkanla, vahid siyasi məkanla, hətta bilirsiniz ki, indi hərbi, vahid hərbi məkan və hərbi güclərin birləşdirilməsi və ordunun, vahid ordunun yaradılması prosesindən də danışırlar. Hə, bəlkə bir gün Cənubi Qafqaz üçün də belə bir dövr olacaq, onda artıq konflikt bitdi demək olar. Amma bugün üçün hələlik Cənubi Qafqazda belə bir imkan yoxdur. Erməni-Azərbaycan konflikti var, Abxaziya-Asediya separatizmi var Cənubi Qafqazda, ermənilərin Azərbaycan daxilində separatizmi var, Rusiyanın separatizmə cəlb etmək istədiyi digər xalqlar və yaxud da mövqələr var. Rusiya çox çalışır ki, Azərbaycan daxilində də, Gürcüstan daxilində də, vaxtı ilə Şevardnadze'nin hakimiyyəti dönəmində Abxazlarla, Asetlilərlə yanaşı Acarları da istəyirdi konfliktə cəlb etsin. Bilirsiniz, Aslan Abaşidzenin rəhbərliyi ilə böyük bir ocaq yaranırdı orada. Və yaxud da Civaxetiyada ermənilər vasitəsilə konflikt ocağı yaratmağa çalışırdı. Rusiyanın belə niyyətləri var, biz də bunlara hazır olmalıyıq. Amma bugünkü mərhələdə konflikt bitib demək doğru deyil və hesab etmirəm ki, konflikt, Ermənistan-Azərbaycan konflikti bitib. Yox, Dağlıq Qarabağ üzərində olan və Dağlıq Qarabağ adı ilə olan konflikt yoxdur. İndi Ermənistan-Azərbaycan konflikti var. Diqqət etsəniz, hüquqi adlara da və prosesə də bütün dönəmlərdə konfliktin adına, hətta mən 2002-ci ilin fevral ayının 23-24-də Milli Məclisdə müzakirə olunub sənəd qəbul olunarkən belə etiraz etmişdim ona, konfliktin adını yazırdılar. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ konflikti. Hətta Azərbaycan tərəfi də bunun Dağlıq Qarabağ konflikti olduğu ilə bağlı sənədi həm də Milli Məclisdə 2002-ci ilin fevral ayının 23-24-də olan müzakirədən sonra qəbul etmişdi. O cümlədən 1994-cü ilin 12 mayında Bişkekdə bağlanan müqavilədə də icmalar, Dağlıq Qarabağın erməni icması qeyd olunmuşdu. Düzdür, Azərbaycanlıların sonradan adı əlavə olundu ora. Amma hüquqi əhəmiyyət kəsim etməyən bir şey. Amma bugün artıq Dağlıq Qarabağ yoxdur. Elə 9-undan 10-una keçən gecə bağlanılan bəyannaməyə diqqət etsəniz, 1994-cü ilin may ayının 12-sində Rusiyanın vasitəçiliyi ilə Bişkekdə bağlanılan müqavilədə Dağlıq Qarabağ masar arxasında oturulurdu. 1994-dən keçən müddət ərzində də bütün danışıqların hamısında Dağlıq Qarabağ masaya əyləşdirilməyə çalışırdı və Dağlıq Qarabağın tərəf kimi tanınması üçün mövqe ifadə olunurdu. Amma 9-undan 10-una keçən gecə yenə də həmin Rusiya, Bişkekdə həm də Dağlıq Qarabağ masaya oturdan Rusiya artıq Dağlıq Qarabağı masadan çıxartdı və bu anlamda Dağlıq Qarabağ konfliktin tərəfi deyil artıq. Konfliktin bir tərəfi var, Ermənistan-Azərbaycan. Bu konflikt səhərləri həll olunmuyor. Aha. Hörmətli izləyicilər, sorğuda çox aktivsiniz. Təşəkkür edirəm. Daha da aktiv olun. Şərh bölməsində artıq 600-dən yuxarı insan sorğumuzda iştirak edib, sonunda nəticələri elan eləyəcək. Sorğu tam anonimdir. Ermənilər Qarabağda Azərbaycan əskərlərinə rusların icazəsi ilə mi atəş edir, atəş açır? Bu suala Şərh bölməsində cavab verə bilərsiniz. Xahiş edirəm, canlı yayımızı bəyənin. Mən Şərh bölməsində izləyicilərimizin çoxlu sualları var. Natiq Nadiroğlu İqbal bəy sizə sual verir ki, biz ermənilərlə yaşaya bilərikmi? Bu tipli təqribən elə bu əhatəli bir Qarabağda Azərbaycanlılar ermənilərlə yaşaya bilərmi? Məsələn, Gülşən xanım deyir ki, İqbal bəy, sərhədlərin normallaşması, biz İrəvana, ermənilər Bakıya gələ bilərmi? Ümumiyyətlə, Azərbaycan xalqı ilə erməni xalqı arasında normallaşma münasibətləri gedə bilərmi? Bir ara yadızadır, Paşinyan da dost ola bilmərik, amma vəziyyəti normallaşdıra bilərik, ismarıcını verirdi. Mən siz hər zaman demişim, biz Azərbaycan Azərbaycan biz xalqı buna hazırdırmı? Bunu biz kim ermənilərlə dost olmağa məhkum deyilik. Hı-hı. Lakin qonşu olmağa məhkum. Tarixim Allahın verdiyi əzabdır mı deyim, qismətdir mi deyim, bilmirəm. Amma belədir, biz erməni ilə qonşuyuq. Və bu qonşuluğu nə onlar, nə biz ləğv edə bilmərik. Hə, Azərbaycanın məşhur deyimi var, deyir qonşum pisdir, köç qutar. Nə biz köçəsi deyilik, nə onlar köçəsi deyil. Bu məsələ aydın. Biz köçmürüksə, biz hökmən Cənubi Qafqazda normal, stabil, İqtisadi, siyasi, sosial, mədəni mühitin yaranması üçün birgə yollar aramalıyıq. Birgə yollar heç də bugün birgə yaşayışdan keçmir.
Bizim birgə yaşayış imkanlarımızı bu konflikt 88-ci ildən başlayan bu konflikt düşədib. Çoxlu şəhidlər var. Köçkünlər var. Yeni formalaşan nəsil bir-birinə nifrət edən, hətta bir-birini görməyən adamlar. Əgər 20 il bundan əvvəl olsaydı bu məsələ, rahatça bir yerdə yaşaya bilərdilər. Niyə? Sual İndi Xocalıda, ki, Xankəndində ermənilərlə azərbaycanlılar birgə yaşaya bilməzmi? Bilirsinizmi, niyə yaşaya bilərdilər birgə? Çünki köhnə adamları idi və onların əvvəlcədən münasibətləri olmuşdu. Bu və ya digər şəkildə hamı bir-birini tanıyırdı. Üzərindən keçə bilərdi. Amma artıq köhnə adamlar yoxdur, münasibətlər sistemində olan adamlar yoxdur. Formalaşan nəsillər isə tərəfləri düşmən kimi qəbul edib ki, necə ki düşməni. Ona görə də bugün biz bir yerdə yaşamağın imkanlarını tükətmişik. Erməni tərəfi də, Azərbaycan tərəfi. Ona görə bir yerdə yaşamaq çox çətindir. Mən düşünmürəm ki, bugün ilk fürsətdə kimlərsə kimlərəsə ziyan vurmayacaq. İlk fürsətdə tərəflər bir-birinə ziyan vurmağa çalışacaq. Bugün Ermənistanın nicat yolu nədədir? Ermənistan baş verən prosesləri və Ermənistanın inkişafını nəzərə alaraq 30-35 min erməninin bir rayon qədər əhalisi olan erməninin ucubatından Cənubi Qafqazın gələcək perspektivinə və münasibətlər sisteminə böyük zərbə vurmamalıdır. Yavaş-yavaş haqqı və ədaləti qəbul edib Azərbaycanla masa arxasında, hətta Rusiyasız kənarda oturub danışıqlar etməlidir və təhlükəsizlik üçün ciddi addımlar atmalıdır. Mən bunun üçün təklif etmişəm əslində. 2006-cı ildə Harvard Universitetində də bununla bağlı mənim bir məruzəm olub. O dövrdə Gürcüstanın baş naziri Nuqadzeli də orada idi. Sonra Saakashvili də orada oldu. Və mən Cənubi Qafqaz Birliyi ideyasını ortaya qoymuşam və prinsiplərini də demişəm. Düzdür, səslənə bilər ki, Qafqaz evi ideyası sizdən əvvəl var idi. Qafqaz evi ideyası bütövlükdə Şimali Qafqaz xalqlarında əhatə edirdi, Cənubi Qafqaz respublikalarında. Amma Qafqaz Birliyi modeli əslində Avropa Birliyinin mini modelidir. Mini modelidir. Əvvəlcə sərhədlərdə 3 rayon. Tutaq ki, İcevan, Qazax və Rustavi rayonları daxil olmaqla bu üç yerdə sərhədsiz ərazi yaradılır. Birgə polis yaradılır, birgə idarə etmə strukturları yaradılır, azad iqtisadi zona yaradılır, hətta bələdiyyələr birgə seçilir və s. və s. Və insanlara bir yerdə yaşamağın modelini təklif edirsən ki, bir yerdə yaşamaq mümkündür mü, mümkün deyil. Amma təbii ki, konfliktlər sıradan çıxmalıdır, konfliktlər aradan qalxmalıdır əvvəlcə. Konfliktlər aradan qalxması üçün də Azərbaycanın ərazi bütövlüyü tanınmalıdır, Azərbaycanın suverenliyi tanınmalıdır. O cümlədən Azərbaycan Ermənistanın suverenliyini tanınmalıdır, ərazi bütövlüyünü tanınmalıdır. Daha Ermənistan Abxaziya və Osetiyada, Azərbaycanda separatçılıq etdiyi kimi Abxaziya və Osetiyanın separatçılarına da dəstək verməməlidir. Daha Abxazlar gəlib erməni tərəfdə döyüşməməlidir və yaxud da ermənilər gedib Abxazlar tərəfdə döyüşməməlidir. Yəni qonşu xalqına bu qədər xəyanət etmək, bıçağı kürəyindən vurmaq olmaz. Ermənilər nəhayətdə bunu qəbul etməlidir və bu istiqamətdə əslində proses getməlidir. Bu Cənubi Qafqaz Birliyi modelində mümkün ola bilər. Biz yavaş-yavaş artıq rayon-rayon bu şəkildə ortaq idarə etmə, ortaq prinsiplər, ortaq valyutanın müəyyən olunması və s. və yaxud da ilkin dövrdə hər üç valyutanın eyni ərazidə işləməsi, məclislərinin yaradılması və s. Ardınca Cənubi Qafqaz parlamentinin yaradılması ideyasını qoymuşdum ki, Cənubi Qafqaz Birliyinə doğru irəliləmək üçün Cənubi Qafqaz parlamenti yaradılsın. 45 nəfərdən ibarət bir parlament yaradılsın. 15-15-15 hər respublikadan bərabər əhalinin sayına baxmadan, baxmayaraq ki, Avropa Birliyinin parlamenti əhali sayına görə deputatların müəyyən edilir və hansı ölkənin əhalisinin sayına qədərdirsə kvotası da o qədər çoxdur və yaxud da azdır. Bu şəkildə yox, əslində bərabər şəkildə. Və mərkəzi Tiflis olmaqla biz Cənubi Qafqazın ortaq dərdlərini bu parlamentdə, ictimai parlament səviyyəsində müzakirə edirik. İctimai parlament səviyyəsində biz qərarlar qəbul edirik. İctimaiyyətə mesajlar verir. Ortaq televiziyalar yaradılsın. Ortaq proqramlar hazırlanılsın. Xalqların dərdləri eynidir. Proseslər eynidir. Hə, siyasi məsələlər fərqli şəkildə davam etdikcə, təbii ki, siyasi hakimiyyətlərin yanaşmasından və məsələlərdən dolayı proseslərə fərqli yanaşmalar ortadan qalxır. Amma biz gec-tez buna nail olmalıyıq. Və bir Azərbaycanlı olaraq mən düşünürəm. Biz Cənubi Qafqazın
demografik baxımından liderik. Bizim bugünkü əhalimizin sayı Ermənistanın və Gürcüstanın əhalisinin birgə sayından iki dəfə çoxdur. Bizim iqtisadi potensialımız qat-qat artıqdır. Bizim bugün təkcə neft fondunun valyuta ehtiyatları Ermənistan və Gürcüstanın umumən ehtiyatlarından üç dəfə az qala çoxdur. Bizim büdcə bunlardan çoxdur. Dünya bugün paylaşma ilə, dünya bugün bölünmə ilə, bölüşdürmə ilə yaşayır. Biz də sərvətlərimizi bölüşdürməyin tərəfdarıyıq. Lakin əvvəlcə hüquqlarımızın tanınması istiqamətə, bizim hüquqlar tanınsın ki, biz hamı ilə birgə yaşayış təmin edəyik. Birgə yaşayış bu şəkildə formalaşaraq başlamalıdır. Amma daha mən də gedim bugün Xocalıda yaşayayım, sən də Xocalıda mənlə qonşu ol, bu çox çətin, olduqca çətin. Əvvəla ona görə çətindir ki, konfliktin silmədiyi və silinmədiyi və uzun illərdə silinməyəcək izləri var. Bunun canlı əfsanələri var. Bugün ayağını, başını, gözünü, bədəninin bir üzünü itirən qarşı tərəfdən də, Azərbaycan tərəfdən də kifayət qədər adamlar var. Millərlə adamlar. Bu qədər bizim şəhidimiz var. Bu qədər bizim şəhidimiz var. O cümlədən müharibədə iştirak etmiş 100 minlər var artıq tərəflərdə. 100 minlər. Bu adamların üzərindən birgə yaşayışı təmin etmək olduqca çətindir. Lakin hər bir dövlətin özünün içərisində gələcəyə hazırlıq üçün artıq düşmən kimi yetişdirmirsən, gələcəyə artıq ortaq Cənubi Qafqaz Birliyi ideyası ətrafında yetişdirmək üçün kifayət qədər imkanlar var. Tərəflərin sadəcə arzuları olmalıdır və tərəflər bu istiqamətdə ciddi addım atmalıdır. Amma bugünkü mərhələdə yenə deyirəm, Azərbaycanı geçsin Xankəndində, yaşasın Xankəndində deyir məni yox. Bu Ermənin də faciəsi olacaq, Azərbaycanın da. Çünki bu konflikt keçir. Yaxşı, İqbal bəy, bəs niyə onda xahiş edirəm, hörmətli izləyicilər, yayımı bəyənin. Azərbay ara kəsildi deyəsən. Ax, bir xırda problem yarandı internetdə. Dəyərli izləyicilər, canlı yayımı bəyənin və şərh bölməsində sorğuda iştirak edin. İqbal bəy, mənə bu rol həmişə maraqlıdır ki, burada izləyicilər də verdi elə yadıma düşmüşkən. Baxın, Almaniyanın Nürnberg şəhəri Azərbaycanlılarla ermənilərin, yəni ümumi götürəndə çox kompakt yaşadığı bir şəhərdir. Berlində də var, digər şəhərlərdə də var, amma Nürnberg daha çoxdur. Gürcüstan misalı var, Rusiya misalı var. Biz Azərbaycanlılar və onlar ermənilər niyə başqa ölkələrdə belə normal yaşaya bilirik? Amma indi hal-hazırda indi Azərbaycanda Xankəndi məsələsi var. Biz müzakirə edirik sizinlə, sərhəd məsələsi var. Mən baxıram, heç dinləmədən bəzi izləyicilər çox sərt reaksiya verirlər. Xaricdə normal şəkildə hətta bir-birindən ailə həyatı quranlar var. Bunlar çox normal şəkildə baş verir, amma Qazaxdan və yaxud da Ermənistan sərhədindən Ermənistana girəndə vəziyyət tamamilə 180 dərəcədə dəyişir. Bunun bir səbəbi varmı? Xüsusi var, əlbəttə. Əlbəttə. Almaniya niyə xaricdə normal yaşaya bilirik, amma öz ölkəmizin daxilində və yaxud da məsələn Gürcüstanda və yaxud da Rusiyada Ermənistanın və Azərbaycanın rəsmi dövlət siyasətləri kimi Dağlıq Qarabağın kimə məxsus olduğu və yaxud da Dağlıq Qarabağ uğrunda, vətən uğrunda savaşmalı olduğu barədə insanlar yetişdirmir, tərbiyə olunmur və yaxud da onlara mesaj verilmir.
torpaq uğrunda savaş üçündə tərəflərin heç biri yetişdirmir. Almaniyanın öz qanunu var. Deyir, burada yaşayacaqsan, hər kəs öz bildiyini eləməyəcək. Dağlıq Qarabağ Ermənistan-Azərbaycan münaqişəsində məni maraqlandırma. Alman qanunlarına tabe olacaqsan. Burada Dağlıq Qarabağ yoxdur. Vuruşmaq istəyirsən, ged orada vuruş. Ged orada çalış. Burada Alman qanunlarına tabe olacaqsan. Gürcüstan da elə, Rusiya da. Ona görə də orada insanlar məcburdur. Qanunun aliliyi prinsipindən həm də ictimai, siyasi, psixoloji mühit o deyil. Bilirsiniz ki, Sadaxlıda yarı ermənilərdir, yarı azərbaycanlılardır bir kətdə. Hətta ortaq bazar da var. Münasibətlər də var və s. Çünki başqa dövlət və başqa münasibətlər sistemi. Axı, Ermənistan tərəfində də, siyasətçilərin də, hakimiyyətlərin də, vətəndaş cəmiyyəti nümayəndələrin də, adi vətəndaşların da Ermənistan-Azərbaycan konfliktindən münasibəti və Azərbaycan tərəfdə də fərqlidir. Məsələn, adi Azərbaycan seçicisi, Azərbaycan vətəndaşı, Azərbaycan tamaşaçısı hətta probleminin çoxluğundan, sosial vəziyyətinin ağırlığından, acılarının çox olmasından onun sözünü deməyəndə belə səni söyür. Onun sözünü deməyəndə. O düşünür ki, İqbal Ağazadə bura çıxıbsa, o nə istəyirsə onu deməlidir. O nəyi düşünürsə onun problemindən danışmalıdır. Təhlil etməməlidir, reallığı deməməlidir. Reallıq deyilirsə satqındır, reallıq deyilirsə fərqli mövqe nümayiş etdirir. Ermənistan-Azərbaycan cəhbəsi də belədir. Orada adamlar Almaniya hökumətinin və yaxud da Gürcüstanın və yaxud da ictimai rəy və yaxud da mühit. Onları sıxmır. Onlar hətta rahat oturub danışa da bilirlər. Və mən sizə əmin edirəm ki, yəqin ki, ünsiyyətli olmuşsunuz. Böyük əksəriyyətin sonunda gəldiyi qənaət budur ki, bunu biz eləmədik ki, bu sadə xalqın işi deyil, bu siyasətçilərin işidir. Böyük əksəriyyətin gəldiyi... Özür istəyirəm, hətta Varşavada bir erməni taksi şoförünün Paşinyanın necə təriflədiyini, Koçaryana necə nifrət elədiyinin bir şahidi də olmuşduq. Bəli. Yəni, baxın, məsələlərə münasibət orada rahatdır. Çünki ictimai rəy ona əzmir orada, münasibətlərdən qorxmur, adamlardan çəkinmir. Burada axı, hətta fərqli düşünən, ola bilər ki, biri fərqli düşünsə, biri desin ki, mən erməni ilə dost olmaq istəyirəm, bu siyasətçilərin işidir, kimsə bunu desin. Cəmiyyətin ictimai rəyi onu həm fiziki, sözün həqiqi mənasında, həm mənəvi mənasında daşqalaq eləyir. Çox çətin bir şeydir. Ona görə də burada hər kəs həm də biraz ictimai rəyi və reallığı situasiyanı da nəzərə alır və ona görə də burada çox çətindir. Nürnbergdə və yaxud da Berlində, Sadaxlıda və yaxud da Tümendə, Moskvada və yaxud da Varşavada nə qədər adamlar yanaşı yaşaya bilirsə, amma burada çox çətindir, həm də Ermənistanda çox çətindir. O yanaşı yanaşmanı nə vaxtsa biz görə bilərikmi? Mütləq Cənubi Qafqaz Birliyi yaranacaq. Mütləq Azərbaycan. Buna əminsiniz. Əminəm. Mütləq Azərbaycan, Gürcüstan və Ermənistan birlikdə Cənubi Qafqaz Birliyini yaradacaq. Dünya kiçilir hər gün. Dünya böyümür. Dünya hər gün kiçilir. Nə qədər informasiya texnologiyası, nə qədər yeniliklər, nanotexnologiyalar, nə qədər sürətlə inkişaf edirsə, dünya o qədər çox kiçilir. Baxın, 70-ci illərdə, 80-ci illərdə, hətta 90-cı illərin əvvəllərində biz buradan sizin yaşadığınız kəndə telefonla zəng eləyə bilmirdik. Saatlarla telefon butkasında dururduq. Şəhərdə kim var idisə Lənkəranın özündə tutaq ki, Astaranın özündə. Şəhərdə olan evlə danışırdıq. Kənd telefonu var idi, amma kənd telefonuna düşmək olmur. Bəli. Baxın indi, Berlindən mənlə telefonla danışırsınız, həm də çəkib göstərsiniz. Dünya bu qədər kiçikdir. Bu qədər kiçikdir. Bugün hər kəs özü ilə pul daşımağa məhkum deyil. Bir kartın qoyur cibinə, dünyanın harasına gedir, orada vurur, istədiyi pulu da çıxardır, xərcləyir. Dünya kiçilir. Dünya kiçildikcə aradakı sərhədlər götürüləcək. Aradakı sərhədlər dağılacaq. Cənubi Qafqaz Avropanın içində sərhədi yoxdur. Bəli, Cənubi Qafqazda da mütləq və mütləq sərhədlər götürüləcək. Mütləq bu regionun hamısına demokratiya gələcək, demokratikləşmə olacaq. Demokratikləşmədən sonra artıq masa arxasında əyləşən, qorxmadan, çəkinmədən masa arxasında tərəfləri hamısını bölə biləcəyi, danışa biləcəyi, dartışa biləcəyi məsələlər olacaq. Bugün Avropa coğrafiyasında müharibə yoxdur. Baxın, İkinci Dünya Müharibəsindən sonra Avropa
həm 2-ci dünya 20-ci ildən sonra konkret olaraq Avropa həm ideolojilərin savaş məskəni idi, həm müharibələrin. Avropa Birliyi ideolojiləri də savaşları da ərazisindən çıxartdı. Amerika ideolojiləri və savaşları ərazisindən çıxardı. Hara ötürüb, üçüncü dövlətlər ötürülüb. Kim ağıllı olacaqsa, ideolojiləri və savaşları öz ərazisindən çıxardacaq, inteqrasiya edəcək və rahat yaşayacaq. Savaşsız yaşayacaq, müharibəsiz yaşayacaq, itkisiz yaşayacaq. Müharibəsiz yaşayanlar da qazanır məncə. Əlbəttə qazanır. Müharibədən kim qazanıb ki? Ermənistan nə qazanıb, ya Azərbaycan nə qazanıb? Baxın, hər müharibə bizə nə qədər insan itkisi ilə. Mən bütün maddi, iqtisadi və s. itkiləri qoyuram qurağa. 30 minə yaxın insan Azərbaycanda elə o qədər də Ermənistanda itki verib. İnsan itkisi dünyanın sərvəti, Allahın yaratdığı ən böyük inci, dünyanın isə ən vacib olan canlısı insandır. Bundan o tərəfəsi yoxdur ki. Biz insan itiririk. Bu qədər insanımız itir. Və biz o insanla cəmiyyətə, biz o insanla dünyaya, biz o insanla bəşəriyyətə, insanlığa xeyir verə bilərdik. Nəhayət biz sivil yaşamağı öyrənməliyik. Baxın müharibələr, xüsusilə 2-ci dünya müharibəsindən sonra. Bütün savaşların heç biri mədəni ölkələrin içərisində yetmir. Bir Avropada, Yugoslaviyada baş verən hadisələr və NATO-nun müdaxiləsi dərhal da Avropa içərisindən müharibələrin çıxarılması və hər şeyə son qoyulması. Diqqət etdiniz nə qədər qısa zamanda baş verdi. Çox qısa zamanda hər şeyi çıxartdılar ərazi. Hal-hazırda bütün müharibələr İslam coğrafiyasında gedir. Savadsız, cahil, gələcəyini görməyən cəmiyyətlər içərisindədir müharibələr. Hamısı. Suriyə, Livan, Əfqanistan. Bütün yaxın şərq ölkələri. Mən sizə əmin edirəm ki, o müharibələri bəzən ötürürlər, bəzən ixrac edirlər. Niyə? Çünki yaşadıqları coğrafiyanın dəyərini və o birliyin özünü nümunə kimi göstərmək üçün bəzən müharibələrə çox böyük ehtiyac var. Biz də qəbul etməliyik. Erməni xalqı da qəbul etməlidir ki, Azərbaycanın ərazisinə iddia etməkdənsə, Azərbaycanda yaşayan 35 minə haqq, hüquq istəməkdənsə, Azərbaycan, Gürcüstan, Ermənistanla birləşib bir Cənubi Qafqaz birliyi yaradıb da, baxın bir anlıq nələr qazanarıq. Bunu niyə ermənilər düşünə bilmir nəhayətdə? Biz erməninin ərazisinə iddia etsəydik, deyərdik ki, biz haqsızıq. Amma sən mənim ərazimə iddia edirsən, həm də sənin nə deməyinlə, mənim nə deməyimlə asılı olmayaraq, biz mübahisə edə bilərik, sən deyə bilərsən mənimdir, mən deyə bilərəm mənimdir. Lakin dünyanın ən böyük təşkilatı, millətlər təşkilatı, Birləşmiş Millətlər Təşkilatı bu ərazini Azərbaycan ərazisi kimi tanıyır. Sən də nəhayətdə bunu qəbul etməlisən. Hətta sənin təbirincə ədalətsizdirsə bu. Axı sən də tarixini araşdırarsan bilirsən ki, Göyçəni bizdən almışsan, Zəngəzuru bizdən almışsan, İrəvanı bizdən almışsan, burada bu coğrafiyada heç kim yaşamayıb, sən olmamışsan. Ya bu qədər almışsan, indi təzdəndən yenə də almaqla nəyi dəyişəcəksən? Bax sayına, erməni gərək sayına baxsın. Sən 2 milyon 800 mini keçə bilmirsən. Dünyada sənin mövcud olduğun dövlətin ərazisindən, ərazisində yaşayan ermənilərdən, daha artıq ermənilər dünyanın başqa yerlərində yaşayır. Və onun böyük əksəriyyəti hamısı buradan gedənlərdir. Fikirləş ki, yavaş-yavaş bu yaşam tərzi ilə, bu münasibətlər sistemi ilə insanlar daha mədəni yerlərə gedəcəklər. Azərbaycan biraz mental dəyərlər, psixologiya baxımından torpağına daha çox bağlıdır. Deyək ki, bizdə daha çox özünə bağlılıq var. Bizim atalar misalı da var. Gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Biz yenə vətən anlayışını hələ qoruyuruq. Mən bilirəm ki, Azər bugün nə qədər Berlində yaşasa da, Nürnbergdə yaşasa da, harda yaşasa da, Azərbaycan üçün, vətən üçün burnunun ucu göynüyür. İlk fürsət yarananda özünü ifadə üçün, özünü təsdiq etmək üçün fürsət yaransa, o azadlıqlar olsa, Azərdə çıxıb gələcək Azərbaycana və gəlib Azərbaycanda yaşayacaq. Və o cümlədən köçüb gedən minlərlə, 10 minlərlə Azərbaycan. İllərlə doğduğumuz, yaşadığımız torpaqdır sözsüz ki. Bəli. Ona görə də bizim biraz xüsusiyyətimiz. Axı biz indi birləşsək Cənubi Qafqazda, biz bir-birimizin haqqına girməsəydik, biz bir-birimizlə savaş etməsəydik. Bir anlıq düşünün. Almaniyada tur təşkil olunur.
turistik tur təşkil olunur. Azərbaycan, Gürcistan, Ermənistan 6 günlük səfər müddətində bu iş respublikanın üçün də gəzdirilir. Ortaq bazar, dənizi var, dağı var, meşəsi var, qarı var, flanı var, bulaqları var, səfalı yerləri var. Hamısını gəzdirirdin. Nələr qazana bilməzdi. Baxın, ortaq bazarlar nəyi müəyyən eləyə bilərdi. Cənubi Qafqaz Birliyi yaradılardısa, Cənubi Qafqaz Birliyinin kənd təsərrüfatı məhsulları, siz də bilirsiniz ki, bizim kənd təsərrüfatı məhsulları Avropa məhsullarından və yaxud da Avropa bazarına daxil olan məhsullardan nə qədər keyfiyyətli və dadına görə nə qədər fərqlidir. Bütün bunlar hamısı bizim sərvətimiz idi. Əslində Rusiya, Ermənistanı o pis xislətindən və pis ideolojisindən, pis tərbiyə olunmasından istifadə edərək bu savaşı açaraq Cənubi Qafqazın imkanlarını tükətdi. Yoxsa biz çoxdan demokratikləşmişdik. Biz çoxdan fərqli bir cəmiyyət, fərqli bir birlik yaratmışdıq. Təəssüflər olsun ki, erməni buna mane oldu. Mən Varşavada bir dəfə bununla bağlı böyük bir çıxışım olub və ermənilərdən də hətta o zaman səhv etmirəmsə İnşaat Universitetinin rektoru idi, keçmiş maliyyə naziri. Hətta o durub mənim bu çıxışımdan sonra ayaq üstə də alqışlayıb ki, bax biz bu Cənubi Qafqaz istəyirik. Biz belə bir Cənubi Qafqaz istəyirik və o 10 il səhv etmirəmsə maliyyə naziri olmuşdu Ermənistanın və həmin müddətdə deyəsən İnşaat Universitetinin rektoru idi. İnşaat və Sənaye Universiteti onları deyəsən belə gedirdi. Yəni ermənilər içərisində də bunu düşünən məşhur demək o kino aktyorun nəvəsi Frunzenin Frunze Mkrtçyan nəvəsi də səhv etmirəmsə o da onların içərisində idi. O da çox alqışlı idi. Erməni tərəfdə də bu həqiqətləri qəbul edənlər var. Biz Ermənistan ərazisinə iddia etmirik Azərbaycan. Heç bir zaman da iddia etməmişik. Bəlkə yanlış etmişik, bəlkə səhv etmişik. Bəlkə münaqişə başlayanda biz də iddia qoymuş olsaydıq, bəlkə biz də orada yaşayan 200 min Azərbaycanlıya haqq-hüquq tələb edib, biz də eyni separatçı əməllərlə çıxış etmiş olsaydıq, münaqişə bu qədər dərinə getməzdi. Siyasi rəhbərlik, siyasi hakimiyyət, vətəndaş liderləri o dövrlərdə doğru mövqe tutmadılar. Bəlkə konflikt onda daha rahat həll olunardı. Amma keçib, amma biz heç vaxt qoymamışıq. Biz qoymamışıqsa bugün bizim ərazimizə, həm də dünyanın tanıdığı ərazimizə iddia qoyurlarsa suçları və günahları böyükdür. O prosesdə iştirak edən ermənilər. Dəyərli izləyicilər, yayımı bəyənin ki, bundan sonra baxacaq izləyicilər də daha çox insan baxsın. Bir saat ərzində 980 nəfərin iştirak elədiyi sorğumuzda nəticələri təqdim edirəm. Ermənilər Qarabağda Azərbaycan əskərinə rusların icazəsi ilə atəş edirmi sualına 81% izləyici bəli, 15% xeyir, 3% ruslar deyir ki, ruslar bu məsələyə qarışmır. 11% izləyici isə İqbal bəy deyir ki, bu sualın cavabını Ali Baş Komandandan soruşun. Təqribən 1000-ə yaxın izləyicinin 1 saat ərzində iştirak elədiyi sorğunun nəticələri belədir. 1 saatdan yuxarı müddət ərzində bizim canlı yayıma qatıldığınız üçün, suallarımıza cavab verdiyiniz üçün sizə təşəkkür edirəm. Çox sağ olun. Mən də var ol deyirəm sizə də, tamaşaçılara da, bizi izləyənlərə də. Çox sağ olun. Dəyərli izləyicilər, məndən bugünlük bu qədər. Növbəti yayımlarda görüşənə dək kanalın içə abunə olun ki, ölkədə baş verənlərdən anındaca xəbərdar olasınız. Sağ olun, salamat qalın.